Düşmən Kəlbəcəri hədəfə alıb, müxtəlif vasitələrlə mövqelərimiz atəşə tutulur. Bu barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyim. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Ermənistanla şərti sərhəddə vəziyyət gərgin olaraq qalır. Ordumuz qətiyyətli cavab tədbirləri görür. Qarabağda blokada yalanları ifşa edilir. Laçın sərhəd buraxılış məntiqəsindən erməni əsilli şəxslərin növbəti keçidi baş tutdu. Sel Şəkinin Cəhərli kəndini viran qoydu, evləri su basdı, sakinlər ərazini tərk etmək məcburiyyətində qaldılar. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Ermənistan Silahlı Qüvvələri Azərbaycanla şərti sərhəddə geniş miqyaslı təxribatlar törədir. Ordumuz tərəfindən isə qətiyyətli cavab tədbirləri başlanılıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 31-dən sentyabrın 1-nə keçən gecədən etibarən Kəlbəcər rayonunun İstisu yaşayış məntəqəsi istiqamətində təxribatlara əl atıb, Azərbaycan ordusunun mövqələrini atəşə tutub. Müdafiə Nazirliyi xəbər verir ki, qarşı tərəfin Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən açılan atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Tağıyev Məhəmməd Ramizoğlu yaralanıb. Yaralanan hərbi qulluqçumuza dərhal ilkin tibbi yardım göstərilib və hərbi tibb müəssisəsinə yerləşdirilib. Sentyabrın 1-i səhər saatlarında Ermənistanın yenə həmin bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqələrinə qarşı zərbə pilotsuz uçuş aparatı tətbiq edilib. Nəticədə daha 2 hərbi qulluqçumuz yaralanıb. Nazirliyin yaydığı növbəti məlumatda qeyd olunub ki, qarşı tərəf bundan sonra Kəlbəcər rayonu istiqamətində yerləşən mövqələrimizi müxtəlif çaplı atıcı silahlılar, minaatanlar, artilleriya qurğuları və zərbə poalarından atəşə tutmaqla bölgədə vəziyyəti gərginləşdirir. Bundan başqa Ermənistan tərəfi Basarkeçər rayonunun Zod yaşayış məntəqəsi istiqamətindəki mövqələrinə əlavə döyüş texnikası və canlı qüvvə cəmləşdirir. Ermənistan tərəfi bununla da növbəti təxribatlar üçün zəmin yaratmaq məqsədi ilə dezinformasiya xarakterli məlumatlar yayır və beynəlxalq ictimaiyyətdə yanlış fikir formalaşdırmağa çalışır. Saat 12:06 və Müdafiə Nazirliyi Ermənistanın Zod istiqamətində yerləşən atəş mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqələrini minaatanlardan atəşə tutması barədə növbəti məlumat yayır və bildirilir ki, bölmələrimiz tərəfindən zəruri cavab tədbirləri görülür. Bu müddətdə qarşı tərəf dezinformasiya maşınını da işə salır. Müdafiə Nazirliyi bildirib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən Güya, Basarkeçər rayonunun Zod istiqamətində əlavə canlı qüvvə və döyüş texnikasının cəmləşdirilməsi ilə bağlı Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Qarşı tərəf bu cür dezinformasiyalar yaymaqla öz təxribatlarını haqq qazandırmağa çalışır. Həmçinin Azərbaycan ordusunun bölmələrinin Güya Zod istiqamətində pilotsuz uçuş aparatı tətbiq etməsi, eləcə də Güya erməni mülki əhaliyə təhlükə yaratması barədə Ermənistan tərəfinin yaydığı məlumatların heç bir əsası yoxdur. Vurğulanıb ki, Azərbaycan ordusu yalnız legitim hərbi hədəfləri atəşə tutur. Ermənistanın təxribatına cavab olaraq görülən tədbirlər nəticəsində 2 erməni əskəri məhv edilib, biri yaralanıb. Məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Davam edirik. Maraqlıdır. Ermənistan şərti sərhəddəki bu geniş miqyaslı təxribatlara niyə məhz indi və hansı səbəbdən əl atır? Hərbi ekspert Azər Bayramov bu barədə danışıb. İzləyək. Ermənistanın